Haftarın arxasında Birləşmiş Ərəb Əmirliklərinin rəhbərliyi etdiyi regional xətt dayanır. Axraz xəbər verir ki, bu sözləri xarici siyasət araşdırmacısı Əmrah Çəkilli deyib. Bu xətt ilə İsrail arasında xarici siyasət məsələsində bənzərlik var. Düzdür, hələ sübuta yetirilməyib, amma iddialara görə Haftarı Birləşmiş Ərəb Əmirlikləri maliyyələşdirir. Əmrah Çəkilli qeyd edib ki, Qərb cəbhəsində hərbi qüvvələr vahid komandanlıq altında əməliyyatlarda iştirak etsələr, Haftarı rahatlıqla məğlub edə bilərlər. Qeyd edək ki, Liviyada iki hakimiyyətli hökm sürüb. Ölkənin şərqində parlament, Tripolinin də daxil olduğu qərbdə isə BMT və Avropa Birliyinin dəstəklədiyi Milli Razılıq Hökuməti fəaliyyətdədir. Şərqdəki hakimiyyət Liviya Milli Ordusunun rəhbəri Marshal Xəlifə Haftarla birgə hərəkət edir. 4 apreldə Haftar Tripolini terrorçulardan azad etmək üçün orduya əmr verib. Ordu artıq paytaxtın cənubundakı iki şəhəri ələ keçirib.